Dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Şəxsi istifadə üçün təmin edilmiş yeni bir mənzil çəkib sizə təqdim edirik. Xırdalanın mərkəzində. Orijinal 3 otaqlı 130 kvadrat metrdən ibarət mənzildir. Yel çəkən mənzildir. Bura proyektlə qonaq otağıdır. Sadəcə olaraq yataq otağı kimi istifadə edilir. Bu gördüyünüz isə qonaq otağıdır. Bina 12 mərtəbədən ibarət mənzil 8-ci mərtəbədə yerləşir. Köhnə bazarın tam yaxınlığındadır. Kupçalıdır, kupçası əldədir. Burada yerləşir mətbəx. Mətbəxdən geniş eyvana çıxışı var. Bura eyvanıdır. Mətbəxlə də tanış olduq. Qiyməti açıqlama bölməsində qeyd ediləcək. Nağd pula satılır. Dövlət tərəfindən ipotekası ayrılan müştərilər ipoteka üçün müraciət edə bilərlər. Çünki sənəd kupçadır. Digər yataq otağı, bu otaqdan da eyvana çıxış var. Eyvanı 2 ədəd və hər ikisi kifayət qədər iridir. Böyük eyvanı var. Burada digər otaq, burada yataq otağıdır. Mənzil haqqında ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Bugünə bu qədər təşəkkür edirik. Sağ olun.